Musiqiçinin anası və oğlu qəzada öldü. Xəbərə keçməzdən öncə kanalıma abunə olmağı və videonu bəyənməyi unutmayın. Dünən saat 15:45-də Ələt-Astara magistralının Səliyəndən keçən 26-cı kilometrliyində baş vermiş dəhşətli qəzada ölənlərin sayı 4-ə çatdı. Bir qaz Xəbər verir ki, 2001-ci il təvəfullüdü. Dadaşov Əli Səfailoğlunun idarə etdiyi Kamaz markalı 42 BM 084 dövlət qeydiyyat nişanlı yük avtomobili ilə yolun kənarında dəyənmiş. Hyundai Accent vurması nəticəsində ağır xəsarət alan və 2020-ci il təvəfullüdü. Bağırov Bayxan Bayram oğlu da aldığı xəsarətlərdən xəstəxanada ölüb Həç maşınının minik avtomobilini vurması nəticəsində 1972-ci il təvəllüdlü Bağırova Dilara Ramil qızı, 1960-cı il təvəllüdlü Muradova Mirsəkinə Mirgiyam qızı 1975-ci il təvərrüdü Hüseynova Elnora Adir qızı isə hadisə yerində ölüb. Avtomobildə olan digər sərnişinlər 1971-ci il təvərrüdü Ağayev və Xannana Qavil qızı, sürücülər Hüseynov Elxan Ramin oğlu və Dədashov Əli Səfəilov oğlu isə xəsarət alıb. Geyd edək ki, gəzədə həlak olanlar tanınmış sintizator ifaçısı Bayram Bağırsoyun ailə üzvləridir. Dilərə Bağırova onun anası, 3 yaşlı Bayxan isə oğludur.